Bu yaxşıdır ki, mən UK-yə getmişəm, bu Liverpoolda. Bu mənə bir iftixardır ki, buradayam indi. Bu mövsümdə siz Liverpool nə cür olubdur? Hamı istəyir ki, Champions League-də oynasın. Hamı istəyir görsəsin ki, və istəyirik ki, biz tamam gücümüzü burada göstərək. Bu Premier Ligdə bu mövsümdə bu yaxşı, biz də qabağa işlər yaxşı olmayıblar. Bəzi anlar bu ki, futbol beləncə olur. Bəzi zamanlarda, bəzi anlarda olur ki, amma bu nəticələr olur ki, Şampion Ligdə biz yaxşıdır və biz sabahları da qələbə eləsək, ondan sonra çox yaxşı olar. Bu mövsümdə sizə bu yaxşı olmaq nə olar? Bu iki FA Cup-da biz varıq, Champions League-də də varıq. Biz istəyirik ki, FA Cup-ı və Champions League-i aparaq. O zamandan ki, siz qoşulmusunuz bu Liverpool timinə, siz işlər odur ki, siz olub 100% Liverpool'a oynamaq ilk dəfə və burada azarkeşlər çox gözəl olublar, çox maraqlı olublar. Odur ki, ingilislər gedirdi. Siz aşağıdakı komandalarla, timlərlə də oynasanız, bu yenə burada rahat deyil. Bu mənim üçün mən o zaman ki, mən meydandayam, o ki, mən burada rahatam ki, bu bir dənə oyuncularla təkbətək olum, bir-bə-bir olun, bərabər olsun. Mən öz başaracağıma, öz qüdrətimə imanım var. Və əgər eləyə biləm ki, mən öz başa. Bu fitnessdən və bu iki zədəli kimlər vardılar? Bundesliga ilə Premier League mənə yaxşı, bu Bundesliga çox yuxarı bincidir, bəli, amma bu iki, bunların fərqləri budur ki, bu timlərlə oynamaqdır ki, bu komandanlarla oturmaqdır ki, çox fizikidir və başqa fərqlidir. Siz ki, keçən mövsümdə Leverkusen'ə oynayırdınız və indi burada oynayırsınız. Bu hamı bilir ki, indi Liverpool şampiyondurlar, keçən ilin şampiyonlarıdırlar bunlar. Bu elə bu yaxın müşayiətləri vardı. Bu futboldur. Bu futbolun önəmliliyi, maraqlığı, gözəlliyi bundadır ki, çox yaxşıdır. Sən deyir ki, bu şeydə ki, qol ötürmək, bu oyunun axırında bu qolu vermək lazım. Nə cür ki, bax, Bu o zaman ki bu ittifaq düşür, çox narahat eləyəndi və bir dənə top atmadan bu çox maraqlı da idi. O gündə sən eləyə bilərsiniz ki, əsəbani olasınız və siz da bu fikrinizi oradan çəkəsiniz. Sonki oyunun üstündə. İndi bizim fikrimiz Qarabağ üstündədir. You played against Qarabağ when you were in Bayer. How do you remember this game? Siz Qarabağla oynadınız Bayernlə olanda, bunlarla oynadınız. 2-0 or 3-0 down. Biz 2-heçə ya 3-heçə və eləyə bildik ki, və axır dəqiqədə mən bilirəm ki, onlar nə bir yaxşı maraqlı komanda. Onlar Champions League səthindədirlər Leverkusenə. Easy challenge tomorrow. So yeah, we just got to be ready. We just got to be prepared. Biz gərək hazır olmuş olaq və yaxşı oynayaq.